Aha. Mənə bu bir səhnəni xatırlatdı. Oğlanların üzü gülür, amma deməyəcəm. Kız oxuyur, aha. Dodağını əyri rəhliblər. Bu ne dala? Bu figurası ne böyle? Daha ayaklar, elleri ardan bitir bunun. Buna bak. Aha. Mahnı oxumayanda kırılır ayaklar. Boğaz ağrıyır kızın. Oxumalıdır. Yoruldu. Ayaklı qol kırıldı. El kırıldı da doğrusu. El saxlayan. Gez döyücü. Ayda ayakları ne nazikdir bunun. Qolları, ayaqları. Uy bile. Neyse, benim bu mənasız rəylərimi eşitirsiniz. Satrigin Deceptum kanalındasınız ve Gris oyunu. Vurguladım ki, bu oyunu mənə mag məsləhət gördü. Şəxs oynamağım üçün məsləhət gördü. Ama ben bunu sizinle paylaşmalıyım təbii ki. Bilmirəm nədir oyun. Adi indie oyundur. Qısa bir oyundur deyilənə görə. Mən tərpənə bilirəm. Yox, tərpənə bilmirəm. Hələ ki oyun giriş eləyir və oyunun əvvəlində heç bir lore dildə desək, rus dilində desək, nastroykalar yox idi. Tənzimləmələr yox idi oyunda. Ona görə heç bilmədim, dil seçmək olur mu, danışacaq mı burada kimsə, ya nəsə olacaq mı? Hər halda videonu mənim rəylərimə görə izləyirsiniz, yəni. Bir də oyunun özünə görə də təbii ki. Ona görə də növbəti en dəqiqə mən sizi öz rəylərimlə bezdirəcəm. Nə oldu? Qız ardaydı ki bu qədəm dərinliyə düşdü. Nomada Studio tərəfindən yaradılıb. Devolver adlı publisher. Publisher nə dala? Yayımcı. Yayımcıdır, yayımcı. Nəsə oyunları bıraxan da satışa. Aha. Ne oldu? Ne var? Tərpənə bildik. Hə, tərpəndik. Aha, sol sağ. Okuda bakuda bilmirəm, laləni dindirmirəm. Yaxşı ki, yani sola gedək. Daş. Daş ilişəcək. Nəsə eləyə bilirəm? Yıxıla bilirəm. Yoxsa tərpənməyən də yıxılıram yoxsa? Qalx da. Yox, düyməni mən basıb yıxıla bilirim. Qalxa bilmirsən az. Aha, nastroykalar var və ancaq sağa və sola gedə bilərəm. Maraqlıdır. Yəni ancaq bu düymələri basa bilirəm. Bir də yıxıla bilirəm mal kimi yerə, o da nə eləyək. Deməli, sol yol əvvəldən səhv imiş. Və bu qız kimdir, bu qız nədir və biz niyə düşdük və biz niyə balacalaşırıq? Yoxsa kamera balaca uzaqlaşır. Yoxsa nə? Nə baş verir hala? Aha. Nədir? Quşdur o. Quş deyil hala nədir? Apelsin qabığıdır. Rəngsiz apelsin qabığıdır uçan. Fantaziya bağı ya. Gəldik səhraya düşdük və az qalx. Yıxıldıq. Ara baxsan. Nə oldu? Əlini kiri-kiri gözünə vurma. Oh, qaçmağı öyrəndim. Hoppanmağı öyrəndim. Ooo, qaçmağı, hoppanmağı bacarıram. Başqa nəsə bacarıram? Yox, ancaq qaçmağı və hoppanmağı. Nə qəşəy ala? Aha. Bu nədir ala? Bu nə qıllardı yerdən bitib. Ay, o ağac imiş, yə. Hələ ki stilistikası xoşuma gəlir. Yəni dizaynına baxın, artlarına baxın, şəkillərinə baxın, çox cooldur. Bu nədir yekə belə? Necə pox olmadı, qala düşüb. Nəsə maraqlıdır, mənim xoşuma gəldi vizual olaraq. Bir buna baxın, bu gözəlliyə baxın siz.
Sadəcə qızın məqsədi nədir? Ümumiyyətlə bizdə oyuna heç bir şey demir. O, dağılmış bina, sevirəm belə yerləri. Oyunda heç bir şey deyilmədi. Qız kimdir, hansı, nədir, nə ilə məşğuldur. Vəbşi, ümumiyyətlə, yekə o daş əlin üstündə nə gəzirdi. Vəbşi, insandımı? Bəlkə yad planetlidir. Bəlkə ruhdur. Bəlkə yenidən yaradılmış, sıfırdan ixtira olunmuş bir varlıqdır. Ox, nə oldu ala? Aha. Nə gözəl, şarik dostumuz oldu. Lə, bizlə gələcək lə o. Hə, bizlə gəlir. Yenə qişək tala. Nə qişək də? Gəl, ay cübbulu. Sənin adını Əlövsət qoyuram, gəl. Gəl, ay Əlövsət. Belə seriozun oyunun içinə tırıxlamalıyam da təbii ki. Gedək. Bu nədir burada? Daşdı nə da? O tarafta yuxarıda. Allah, yox, qırıq. Elə bilin nəsə varlıqdır, ölüb orada qalıb. Aha. Aha, bura çıxmalıyam bunda. Bax, bu, mən bunu deyirdim. Bax, bu nədirsə burada. O da səndə belə adi daşlarıymış ki. Bildiyimiz yan baxış 2D platformer. Aa, yeriyir daş. Daş yeriyir. Daşa bax. Daşlar yeriyir, ala, uğraşlara bax. Aha, orada nəsə var. Görürsünüz, 3 dənə şarik fırlanır. Maraqlısı oldu ki, mən ona necə çıxım? Bəlkə nəyinəsə götürə bilərəm bu daşları. Ya, belə çıxmalıyam. Ah, blə, xərtəni elə yığıblar ki, hiss eləmək olmur. Sö, 2 dənə şarikimiz oldu indi. 2 dənə şarik olanda nə olur? Nə olur 2 dənə şariklə olanda? Allah yox, heç nə də eləmək olmur axı şariklənin. Allah yol, bləd. Xəritə çox qəribədir. Şeydir, bilmirsən harda nə eləmək lazımdır. Yəni harda keçmək olar, harda yox. Orada bir dənə nədir o? Körpü. Gözlə, mən bu tərəfə qayıtmaq istəyirəm. Hələ görün burada nə var. Mən o tərəfdəki yumru şeylə... Ama var, orada da bir dənə şarik var. Prostor şarika necə gəlin çıxım? O sual var. Ümumiyyətlə, o şariklər nə işə yarayır? Əlövsət, Firdovs... Nəysə, ad istədim fikirləşəm. Görürəm, bunlar çox olacaq. Dəyməz... Uyublə, bu nədir, la? Yeriyən lavaş. Yeriyən nədir, uçan lavaş? Yeriyən lavaş olmur uşaqlar. Ancaq uçan. Bir də acı. Aha, buradan burada işarə lazımdır. Burası buradan bura. 1, 2, 3... Anladım! Deməli, bizə şariklər lazımdır körpülər qurmaq üçün. Başa düşdüm, başa düşdüm. Bizə bura tullanmaq lazım idi. Doğrusu, mən istəyirdim bura tullanım. Nədir bu? Hə, nə oldu? Nədir o? 3 dənə şarik lazım deyiləm. Ay, sənin an... Ay, səni pis insan. Pis oyun. Nəysə, körpü deyil, körpüdür. Oyuna qarşı getməyək. 3 dənə şarikimiz olanda qaydarıq. Qayıtmaya da bilərik əslində. Çox tatın. Buradan deyiləm körpü. Gedin daha. Öldüm. Ölmədim. Ay bilək, kaş öləydim. Ay. Yaxşı, eb yox. Bizə üçüncü şarik lazımdır deməli. Ki biz orada körpü qura bilək. Belə başa düşdüyüm qədər. Üçüncü şariki sual. Mən hardan alım? Mən çünki hələ 2 dənəsini tapa bilmişəm. Çox maraqlıdır. A, mən bu tərəfə qalxmadım axı, bu tərəfə. Şarikdən biri oradadır. Qəşəs sual, mən o şarikə necə çıxım? Bax, görürsən, mən o şarikə necə çıxım? A, bildim, o
Qülləyə qalxıram bu təpəyə. Heyf, uçan lavaşın bizə faydası yoxdur. Deyərdim ki, uçan lavaş bizi qaldırsın, o tərəfə tullasın. O da yox, yeməyəcək elə bir pox. Həmən uçan lavaşın bizə bir faydası yoxdur. Bizə burada 1, 2, 3, bilə gör nə qədər lazımdır. Aa, dayan, açıldı. Nətər? Nətər işdir bu? Bu məntiq nətər işləyir? Heç nə başa düşmədim. Mən orada 5 dənə gördüm. Elə bildim ki, 5 dənəsi lazımdır. Sən demə, açılırmış. Bax, bura 3 dənə lazım olduğunu bilirəm, məsəl üçün. Amma niyə açılmır? Yoxsa açdım ki? Məncə açdım artıq. Nəysə, 3 dənə şariklə gedək. Bilmirəm, mən hələ məntiqi tutmamışam uşaqlar. Mən yəqin ki, nəsə mənə geç çatır nəsə. Çünki tutmadım məntiqi. Mən ora necə açıldı, ora necə işlədi. Amma eb yox. Burada gəlir, həbs yox, xəritə tut. Deməli, iş parıldayanda deməli keçmək olar. Parıldamayanda yox. 3 dənə şarikimiz var. Birinci şarikin adı Əlövsətdir. Digər iki şarikin adını qoymuram. Əlövsətlər deyək də bunlara. Çoxlu Əlövsət. Və bizim düşdüyümüz əl idi deyəsən bu. Həmən o əldir, yoxsa başqa əldir? Başqa əl imiş. Həh, nə oldu? Əlövsətlər qaldırdı məni yuxarı. Ya yox, ya özüm qalxdım. Nə oldu ala? Bu pis şey oxşadı. Prosta səsləndirməyəcəm nəyə oxşadı. Aa, apelsin qabıqları uçur yenə. Apelsin də deyil. 2 quyruğu, 2-4 qənədə olan nəsə qəribə meduzadır nədir o? Meduza, meduza, meduza. Mahnı var ya, matrangın. Nə oldu, rəng qatdıq oyuna? Hə, qırmızı rəng geri qaytarıldı. Oyunun məqsədi rəngləri geri qaytarmaqdır onda. Çox maraqlı konseptdir. Maq, öpürəm sən. Qəşəng oyun məsləhət görmüsən. Konsepsiya rəngləri geri qaytarmaq. Maraqlıdır. Buradan bir sual doğur. Türlər demiş. Neçə dənə rəng qaytarmalıyıq? Bu nədir? Nə? İkincisi nə? İki dənə nəsə olmalıdır, ikincisini aktiv eləmək lazımdır. Birini eləmişik. Eləməmişik. Biz eləməmişik, özü olub. Bu nədir? Bu nə ağacdır, ala? Hə, buna burada var, görsən. Nə oldu, şariklər ara getdi. Getdilər, göyə düşdülər, ala. 1, 2, 3... Yox, əlövsətsiz qaldım. Yaxşı. Deməli, əlövsətləri yenidən tapmalıyım. Gəlin, görək burada aşağıda nə var. Bu nədir belə? Bu nədir belə? Qəribə. Daha çox əlövsət lazımdır. Mənə daha çox əlövsət lazımdır bu oyunda. O varlıqların adına əlövsət qoymuşuq. Bu nədir belə? Aha, hara gedim mən onda buradan sonra? Nə oldu bu, nədir bu? Əlövsətlərimi əlimdən aldınız, özünüz də deyirsiniz, oyunu hara oynayayım, hara gedim? Yox, mən hara gedim buradan? Qəribəli. Çox qəribəli. Gedik də nə eləyək? Qaydaq geri. Başqa yolumuz yoxdur. Çıxış yolumuz. Də yəni, başqa istiqamət yoxdur onsuz da. Aha, sadəcə... Geri də qayda bilmirik. Maraqlıdır. Düşündüm, bəlkə bundan üstünə çıxmaq olur, heç onu da eləmək olmur. Bəs buradan hara?
Hara buradan hara? Buradan devam edelim onda. Heç bir şey. Neyse, bu böyük bir məbəddir. Bura mən hiss edirəm ki, qaydacıyıq geri təzdən. Bu tərəfə yol var. Aha, çox böyük qələt elədim, o tərəfə gəldim. Aha, bir şey çıxdım. Elə bildim, çıxmaq olmur. Özümü söyləyəcəkdim ki, bu nə idi? Gələn kimi poxa saldım özümü. Bizsiz öz aramızda çox gözəl səsləndirməsi var oyunun. Yəni, musiqilər. Qulaq as, yuxuya get də yəni. Və günəş görürəm, arxa fonda günəş isə. Çox superdi vizual cəhətdən, mən bəyəndim. Kaş bizim də belə oyunlarımız ola vizual cəhətdən. Day, havada qalan tank şeylər kimi olmasın da axıra. Təkərləri kimi tank tək. Tankın təkər olmur o, nə deyirlər ona? Çoxlu o, belə mexanizm. Ah, günəş bizlə gedir. Ya yox, ya biz şıx saçırıq. Bəlkə heç günəş deyil, Allah. Yaxşı, yaxşı, yaxşı. Belə başa düşürəm ki, hədəfimiz növbəti rəngi qaytarmaqdır. Aslında növbəti rəngi nədir və hardadır? Və ümumiyyətlə, rəng, dünyanın rəngləri niyə itib? Bu da başqa bir sual. Təbii ki, oyunla bağlı rəyləri yazmaqda sərbəstsiz. Mən sizin rəylərinizi xoş qarşılayıram. Və bu nədir buradan? Hara getməliyəm? Ha, özü eləyir, mən eləmirəm. Özü gedir. Hə, nə oldu? Şo? Yox, söz deyil. Gris. Aha, oyunun logosu. Yaxşı, məncə test bölüm üçün bu kifayət edər. Mən isə sizinlə burada sağollaşıram. Oyunu bəyəndinizsə like atmağı unutmayın. Oyunun davamını istəyirsinizsə təbii ki, onu da yazmağı unutmayın. Təbii ki, əgər bəyənilsə, təbii ki, bir cümlədə təbii ki sözü çox oldu cümləsi, daha da söz birləşməsi. Rəylər yazın, oyunu bəyəndinizsə davam edeyim, bəyənmədinizsə buna da keç deyək. Sizi bilmirəm, amma mən şəxsən bu oyunu oynayacağım sona qədər. Mən isə sizinlə burada sağollaşıram, növbəti videolarda görüşənə dək. Hələlik.